Xəbər verdiyimiz kimi bir neçə gün öncə Bərdə-Tərtər yolunda Qida Təhlükəsizliyi Agentliyinin Qarabağ Regional Bölməsinin əməkdaşları ağır qəzaya düşüblər. Qəza nəticəsində VAZ-2106 və Opel markalı minik avtomobilləri toqquşub. Nəticədə VAZ-2106-da olan sərnişin 24 yaşlı Ağdam sakini Kənan Novruzov hadisə yerində həyatını itirib. Daha iki nəfər isə müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Ağır qəzada dünyasını dəyişən Aktanın əməkdaşı Kənan Novruzovun fotosunu təqdim edirik. Sumqayıtda bağ evindən küllü miqdarda pul oğurlanıb. Şəhər sakini Vüqar Əliyevə məxsus olan Qurtdərəsi bağlar massivindəki evdən 90 min manat oğurlanıb. Sumqayıt Şəhər Polis İdarəsi 1-ci Polis Bölməsinin keçirdiyi əməliyyat tədbiri nəticəsində oğurluqda şübhəli bilinən Qubadlı rayon sakini Məhəbbət Məmmədov müəyyən olunaraq saxlanılıb. Araşdırma aparılır.